Salam, əziz və dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz qardaşlarımız, əziz bacılarımız, ata-analarımız. Bugünə olan ikinci videomuzu biz hazırlamağa başlayırıq. Yenə də Niyaməddin balamızın, İlham anamızın, Nurlan qardaşımızın həyətindən çəkilişimizi başlayırıq. Əziz qardaşlar, əziz izləyicilər, yadınızdadır da birinci videomuzda qeyd etdi ki, Niyaməddin bala bugün 6 nəfər şəxsdən kömək istəyir. Elədir də Niyaməddin bala. Amma ucadan deyə biraz. Bəlin şirin, ömrün uzun. Deməli, əziz qardaşlar, əziz izləyicilər, 6 nəfər şəxs Niyaməddin balamızın dərhal səsinə səs verdilər. Qeyd etdilər ki, Niyaməddin bala, biz həmişə səninləyik, səninlə də olacaq. Siz ki, sən ki, bu günlərin bizlərdən kömək istəmsən, biz canla başla Niyaməddin balamıza kömək etməyə hazırıq. Canların sağ eləsin Allah. Deməli, Niyaməddin balamıza bu günlərim 6 nəfər səsinə səs verən qardaşlarımız, biri Azərbaycanımızda yaşamaqla, beşi isə Rusiyada yaşayan qardaşlardır. Deməli, birinci şəxs Rusiyanın Tümen şəhərindən, deməli, Cəllabatlı qardaşımız 4000 rubl göndərdi. Niyaməddin balıya qucaq dolu salamını da göndərdi. Sağ olsun, mənim də ona salam var. Deməli, Tümenin Noyabrski şəhərindən. İkinci şəxs Rusiyanın Sankt-Peterburq şəhərindən Quba rayon sakini olan bizim daimi izləyicimiz, daimi maddi dəstək olan Akif əmimiz 3000 rubl göndərdi. Allah canını sağ eləsin. Amin inşallah. Amin. Üçüncü şəxs daimi bizə maddi dəstək olan Rusiyadan yaşayan Hacı Qabul rayonunun Talış kəndindən qardaşımız 1000 rubl göndərdi. Allah uzasın versin. Allah qorusun. Allah üçün də yar olsun. Amin inşallah. Allah qazancın böyləsin. Allah qorusun. Dördüncü şəxs Niyaməddin bala. Səncə kim olar bizə maddi yardım göndərən? Tapsan elə bir gözəl olar. Qoy əvvəlcədən qardaşların xahişi var ki, Niyaməddin balanın hər iki üzümdən öpərsən, ondan sonra bizim göndərdiyimiz yardımı təqdim edərsən. Nurlan, sən bir dənə kameranın beləsinə bax, bu qaydada tut. Əstirmə, xahiş edirəm. Əziz qardaş, xahişinizi, arzunuzu, istəyinizi yerinə yetirdim. Kim olar? Tapsan deyərsən. Lənkəranlara can qurban. Bu qardaşın, əziz izləyicilər, yəni bu mobil kameranı. Bizim bax, bu qardaşlar, yəni Niyaməddin balıya İkinci səfərdir, maddi dəstək olurlar. Adların ya demirlər, ya hansı bölgəmizin vətəndaşları olduğunu, sakinləri olduğunu demirlər. Deməli, Niyaməddin bala, çox sizi intizarda saxlamayın. Bax, bizim həyətimizə, sizin həyətə artisan vurduran qardaşlardır. Amin. Qardaşlar, bu günlərim Niyaməddin bala 10 min rubl göndərdi. Qardaşlar qeyd etdi ki, Niyaməddin balaya sona qədər Niyaməddin balanın yanındayıq. Niyaməddin balamızın evi də tikilsə, nə işdə olsa, amin. Həmişə biz Niyaməddin balamızın yanındayıq. Qardaşlar onu da qeyd etdi ki, Ruslanı gətirərsən, tez-tez Niyaməddin balayla söhbət eləyər. Niyaməddin balayla Ruslan qaqamızın söhbəti tutur. Onları qardaş xahiş etdi. İnşallah qardaşımızdan xahişini yerinə yetirəcək. Allah onların canını sağ olsun, işini anı da eləsin. Allah onları qorusun. Allah onlara kömək olsun. Allah onları rəsənsin. Allah yar olsun onlara. Sağ olsun. Allah onların köməkləri. Sağ olun. Çox sağ olun. Və Niyaməddin, qardaşlarımız qeyd edir ki, həmişə Niyaməddin balamıza dua oxuyuruq biz. Sağ olsun. Allah canına. Amin, amin. Bir saniye. Alo. Aleyküm salam qadanam. Çox sağ ol qadanam, çox gözəl. Elə? Ay qadanalarım. Sağlıq, gözəlliyi, qurban olum, hər şey yaxşıdır, Allahın böyüklüyünə şükür. Şükür qadanalarım, yaxşıdır, Allah razı olsun. Şükür, elə çəkilişdəyəm, bu dəqiqə çəkiliş gedir. Salam göndərə bilərik sizə çəkiliş vasitəsilə. Şükür,
Şükür, şükür Allah'a. Niyamətdən balamızın həyətində çəkiliş aparırıq. Niyamətdən bala, Rusiyadan ehtiram, Şəmkirli ehtiram əmi salam göndərir. Qucaq dolu olsun. Salam göndərir, sağ olsun. Salam çatdıram. Allah razı olsun, Allah razı olsun. Amin, amin inşallah qardaş, amin inşallah. Çox sağ ol, çox sağ ol, Allah razı olsun qardaş. Allah razı olsun. Hə, deməli, Yəmədin bala. Dördüncü şəxs qeyd etdim və beşinci şəxs Rusiyadan, Novosibirskidən Tovuz rayon sakini Zahar qardaşımız. Qardaş da bizim evimizin tikintisinə dəfələrlə maddi yardım göndərdi. Allah sana sağ eləsin, ömrün uzun eləsin. Ruzisin bol etsin. Və altıncı şəxs bizim hal-hazırda Balakən rayonunun Pirqax kəndindən Turac qardaşımız 20 manat pul göndərdi. Allah canı sağ olsun, Allah qorusun, Allah uzasın, sağ olsun, var olsun, Allah'ın köməyi. Amin inşallah, amin inşallah. Deməli, Niyamədin bala, bax, sizin 2 dəqiqə alıq müraciətinizə 6 nəfər şəxs yardım göndərdi. Deməli, cəm şəkildə deməli 7, 8, 18, 19 min rubul, üstə gəl 20 Azərbaycan manatı. Təxminən 500 manatdan yuxarı məbləğdir. İnşallah, inşallah. Sabahlarım, sabahki çəkilişimizdə cəm məbləği hesablayacaq, görək nə qədər borcumuz qalır Allahın köməkliyi ilə. Allah bir daha Azərbaycanımızı qorusun, Azərbaycanımızın amin. Bütün sakinlərini qorusun. Amin. Hər bir şəxsin, qazancın, ruzisin bol etsin. Niyamətdin balamıza da kimlər maddi, mənəvi, fiziki dəstək olurlar, Allah da onlara kömək olsun inşallah. Amin. Hə, belə. Deməli, Niyamətdin bala təxminən bizim deməli 1700 manat materiala ustamıza və əlavə olaraq təxminən 400 manatda Arçibanın vurulmasına. Bir sözlə 2100 manat borcumuz var idi. Demək olar ki, onun təxminən 600 manatını biz verəcəyik. Çünki bizə təxminən 2 gün bundan qabaq da evimizin tikintisi üçün deməli Rusiyadan Saxalindən Tovuz rayon sakini 2000 rubl göndərmişdi. Və bir nəfər şəxs də Rusiyadan Voronejdən Naxçıvanlı qardaşımız 1000 rubl göndərmişdi. Deməli, qoy deyim də cəmi nə qədərdir? Deməli 10, 12, 15, 19, 20, 21, 22 min rubul, üstə gəl 20 Azərbaycan manatı. Bir dəqiqə hesablayım, görəm nə qədər. Pul eləyir, deməli. 22 vurulsun 26-ya bərabərdir. 572, üstə də gələ 20 manat bərabərdir. 592, 592 minus 2100 manat bərabər. Da nə qaldı ay Niyamədin bala? 1508 manatımız da olsa 1508 manatımız. Evimizin arçıbanında vurular 1 qəpikdə, yəni 1 manatda heç kimə borcumuz qalmaz inşallah. 1508 manat. Yəni 2100 manatı, 2100 manatı endirdik 1508 manata. 2100 manat əzizləyəcək niyə deyirəm? Çünki bax evimizin hal-hazırda ustalarımız bax arçıbanın hesablamamışdı. Biz polun pulunu ödəmişdik. Yerdə qalmışdı. Bax arçıbanın bax pulu. Arçıbanın da pulu usta qeyd etmiş ki, Niyamədin balanın otağına pul almayacağıq. Yəni patoloğun vurulmasına yerdə qalan zaldır, bir otaqdır və koridor mətbəğin patoloğuna biz 400 manat pul alacaq inşallah. Hə, qutardılar. Ay, maşallah. Gözəl. Deməli, əziz izləyicilər, əziz qardaşlar, artıq Niyamədin balamızın evinin arçivanı 100% qutardı. Allah qardaşlarımızın canı sağ eləsin, ömrün uzun eləsin. Qaldı bir dənə. Çox qaldı. Sabah işləyəcəklər. Yox, Gülsün dedilər, gələcək. Hə, gözəl. Yəni, işləri var, Gülsün. Çox gözəl, çox gözəl, əla, əla. Qapımız da hazırdır. Qapımız da Allah qoysa. Ağcabədili qardaşımız gətirəcək Bakı şəhərindən. Allah canına sağ. Qardaşla danışıb sabahlarım səhv etmirəmsə, qismət olsa götürüb gələcək. Yəmədin bala. Sağ ol, Allah qazandı. Çox gözəl, həqiqətən də ustalarımıza halal olsun.
Super, super, ürək açan işdir. Hə, qaldı hamamımızın lambirini. Hə, çox gözəl, Nurlan qardaş, çox gözəl. Deməli, izləyicilərimiz yazırlar, Niyamət valamızın evi neçə otaqdan ibarətdir. Əziz izləyicilər, iki otaq, bir zaldır, iki otaq, bir zal, mətbəx, koridor və ayaq yolu, hamam ayaq yolu. Çox gözəl, həqiqətən də bu evin quruluşu mənə çox ləzzət edir. Yəni, Xəyəmçinin evindən də, necə deyirlər, gözəl quruluşdadır. Çünki koridorun nəyə deyirsən deyər. Yəni, koridor demək olar ki, böyük bir otaqdır. Sağ olsun, hamısı onların sahibindir. Allah onların canını sayır. Allah onları ne edeyim, ne edeyim demektir. Onlar ki, böyle mənə sevindir de Allah da onları sevindir. Niyamədim, Şəmkirdən bir qardaşımız, Rusiyada yaşayır qardaşımız. Güzel, bir neçə dəfə maddi dəstək olur. Qardaş qeydir ki, Nurlan Şəmkir rayonunda, mənim həyətimdə 3 günlük təmənnası olaraq işləyə bilər, kömək eləyə bilər. Gözlərimiz. Gözlərim var olsun, zarafat edirəm. Bilirəm, bilirəm, niyə Nurlan verir də. Nəinki Şəmkirli qardaş, digər qardaşlar, fərq yoxdur. Kim çağırır, gözüm istəyir. Elə onlar da mənim bu yerini düzəldib edirəm. Allah onların canını sağlayır. Onlar mənə elə bir dədəm öldü, kürsəyə qədər tiktirdim, qaldı yarım çıx. Daha qaldıramadım, onu da Allah xeyirxalq insanların canını sağlayır. Onlar təki kömək elədi, mənə qaldı da bu. Zirbiyə qaldı da. Mən bir dənə dədəmi elə bir yanında hissələtdirdi. Biloloji, yox, mənəvi ata oldular sənə. Hə, elə bir mənəvi ata oldular. Halal olsun. Qardaş oldular, bacı oldular. Elə bir şey oldu. Artıq demək olar ki, Nurlan, böyük bir ailəyik də biz. Böyük bir ailəyik. Ailəmizin bacıları, anaları, atalarımız, qardaşlarımız. Allah canlarını sağ olsun. Allah qazandırmanı bol eləsin. Amin. Allah onları neyim, necəyim deməsin. Amin, inşallah. Allah ruzularını bol eləsin. Amin, amin. Sağ olsun. Əziz izləyicilər, əziz qardaşlar, əziz bacılar, əziz ata-analar, bu günə olan ikinci videomuzu da biz yekunlaşdırırıq. Bir daha Allah Taala'dan sizlərə uzun ömür, can sağlığı arzu edirəm. Allah sizləri hər zaman qorusun. Allah Taala sizlərin övladlarınızı həmişə başın uca etsin. Oğulların valideynlərinin qarşısında baş əyirəm ki, sizin kimi xeyirxah övladlar bu dünyaya gətirib. Mən burdan bütün Azərbaycanımıza qucaq dolu salamımı çatdırıram. Azərbaycanımızın qəhrəman xeyirxah insanlarına. İnşallah, əziz qardaşlar, əziz izləyicilər, əziz ailə üzvlərimiz, sabahki çəkilişlərimizdə sizlərə gedən işlərlə bağlı, göndərilən yardımlarla bağlı İnşallah məlumat verəcəm. Allah Azərbaycanımızı qorusun. Amin, amin, amin. Amin, amin. Allah bütün Azərbaycanımızı qorusun. Amin, inşallah, amin, inşallah. Niyəmədim, bəlkə bir şiirdə deyəsən videomuzu yekunlaşdıraq. Mən yerəm. Axı, əvvəl qəşə şiirlər deyirdim, məlləmən deyirdi qəşə şiirlər bilirdi. Allah bağışlasın, Allah bağışlasın. Sən əvvəl. Bir şeyden orada fethet edilir.